Ermənistan minalanmış ərazilərin xəritələrini verməkdən imtina etməklə keçən ilin 9 noyabr tarixli üç tərəfli bəyanatının razılaşmalarını pozur. Kanal 13 xəbər verir ki, bu barədə reporta Amerikalı jurnalist, Milli Təhlükəsizlik üzrə analitik və hüquqşünas Irina Tsukerman bildirib. O deyib ki, yaşayış sahəsinin minalanması və bu torpaqların minalardan təmizlənməsi üzrə işlərdə əməkdaşlıqdan imtina faktı həm hüquqi, həm siyasi, həm də mənəvi baxımdan razılaşmaların pozulmasıdır. Mülki insanlara qarşı minalar kimi qadağan olunmuş üsullardan qəsdən istifadə edilməsi istənilən halda beynəlxalq hüquqa ziddir. Mülki insanlara qarşı terror metodları istənilən formada qadağandır. Ermənistan, minalardan təmizlənmə əməliyyatlarının iştirakçısı olaraq fəal əməkdaşlıq etmək məcburiyyətində deyil. Lakin, mülki şəxslərin həyatı üçün təhlükə yaradan hərəkətlər etmək hüququ yoxdur. Bu ərazilər Ermənistan tərəfindən işğal edildiyi və daha öncəsində mülki əhalinin istifadəsində olduğu üçün azadlıqdan sonra onların statusları dəyişməyib, ekspert qeyd edib. Onun sözlərinə görə, siyasi baxımdan Ermənistanın hərəkətləri, daha doğrusu hərəkətsizliyi, üçtərəfli bəyanatın pozulmasıdır. Çünki bu razılaşma bütün erməni hərbi qüvvələrinin Azərbaycan ərazilərindən çıxarmaq məcburiyyətini şərtləndirirdi. Azərbaycanın mülki şəxslərinin və hərbi qulluqçularının həyatlarına son qoyan minaları orada saxlamaq həm sazişin məzmununa, həm də ruhuna ziddir və mahiyyət etibarilə rəsmi qaydada sona çatan döyüş əməliyyatlarının davamıdır. Mənəvi baxımdan isə mülki şəxslərin həyatını çətinləşdirmək və onların həyatı üçün təhlükə yaratmaq sadəcə biabırçılıqdır. Hərbi məğlubiyyətə bu qədər aşağı münasibət Azərbaycan vətəndaşlarına xələl gətirməklə itkilərin qisasını almaq qorxaqların və zəiflərin işidir. Daha erməni hərbiçilərinin özlərini bütün dünyaya təqdim etməyə çalışdıqları kimi cəsur igidləri yoxdur. Bu cür metodlarda iştirak edən məmurlar və hərbi qulluqçular buna görə cavabdehlik daşımalıdırlar deyə Sukerman fikrini tamamlayıb.